Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibətilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Siz doğma dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli həm siyasi, həm hərbi yollarla mümkündür. Biz uzun illər ərzində bu məsələni siyasi yollarla həll etməyə çalışırdıq. Ancaq bütün dünya gördü ki, məhz Ermənistanın mövqeyinə görə bu məsələ öz həllini tapmamışdır. Və məsələnin hərbi yollarla həll edilməsi bizim qanuni hüququmuz idi. Bu hüququ beynəlxalq norma və prinsiplər tanıyır. Bu hüquq bizə BMT nizamnaməsi tərəfindən verilibdir. Hər bir ölkə özünü müdafiə edə bilər və biz də özümüzü müdafiə etmişik. Ağdam rayonunun işğaldan azad olunması tarixi hadisədir. Deyə bilərəm ki, işğal edilmiş rayonların arasında əhalinin sayına görə Ağdam ən böyük rayondur. İşğaldan əvvəl Ağdam rayonunda 143 min insan yaşayırdı. Hal-hazırda Ağdam rayon sakinlərinin sayı 204 mindir. Rayonun 73%-i işğal edilmişdir və qalan ərazilərdə bizim nəzarətimizdə olan ərazilərdə biz son il ərzində böyük quruculuq, abadlıq işləri aparmışdıq. Biz Quzanlı kəndinə qəsəbə statusu verdik və Quzanlını faktiki olaraq Ağdam rayonunun mərkəzinə çevirdik. Mənim göstərişimlə Quzanlıda sosial obyektlər, infrastruktur və sənaye müəssisələri yaradılmışdır. İnsanlar üçün iş yerləri yaradıldı. Quzanlı təbii qazla təchiz edildi. Bütün digər infrastruktur layihələri orada icra edildi. Böyük olimpiya idman kompleksi inşa edildi. Həstəxana, məktəblər, muğam mərkəzi inşa edilmişdi. Bütün bu obyektlərin açılışlarında mən şəxsən iştirak etmişdim. Və onu da bildirməliyəm ki, son illər ərzində mənim göstərişimlə Ağdam rayonunun bizim nəzarətimizdə olan hissəsində 18 qaçqın şəhərci salınmışdır və biz Ağdam rayonuna 93 min qaçqını yerləşdirə bildik. Və görülmüş işlər və böyük investisiyalar hesabına bugün Ağdam rayonunun əhalisinin 45%-i Ağdam rayonunun ərazisində yaşayır. İndi isə Ağdam üçün yeni dövr başlayır. Bizim böyük planlarımız var. İşğal edilmiş torpaqlarda hər şey dağıdılıb. Mənim Füzuli və Cəbrayıla səfərlərim mətbuat tərəfindən işıqlandırılıb və hər kəs, bütün dünya gördü ki, hansı vəhşi düşmənlə biz üz-üzə qalmışdıq. Bir dənə də nə Cəbrayılda, nə Füzulidə salamat bina qaldı. Yalnız hərbi hissə və hərbi hissəyə aid olan bəzi tikililər, qalan bütün infrastruktur, bütün binalar, evlər, tarixi abidələr, dini abidələrimiz vəhşi düşmən tərəfindən dağıdılıb. Və mən orada o dağıntılar arasında Azərbaycan xalqına müraciət edərək demişdim ki, biz bu torpaqları, bu şəhərləri, bu kəndləri bərpa edəcəyik. Ermənilər hesab edirdilər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bu torpaqlara qayıtmayacaq. Səhv etdilər. Onlar bilmirlər ki, Azərbaycan xalqının ürəyində, bizim xalqımızın qəlbində doğma torpaqlar əbədi yaşayır və yaşayacaq. Və bir arzu ilə bizim bütün qaçqınlarımız yaşayıb bütün bu illər ərzində ki, öz doğma torpaqlarına qayıtsınlar
ve orada devletin desteği ve kömeğiyle özleri için yeni hayat kursunlar. Ağdam şehrini de biz bərpa edəcəyik. Elbette ki bunu etmek için biz bütün işleri esaslı şekilde etmeliyik. Baş plan hazırlanacak, mütəxəssislər cəlb edilecek, planlı şekilde infrastruktur layihələri icra edilecek, inzibati binalar, sosial obyektler, yollar ve diğer lazım olan işler görülecek. Vətəndaşlara ora qayıtmaq üçün dövlət tərəfindən köməkliyi göstəriləcək. Ona görə Ağdam rayonunun bərpası bizim gələcək planlarımızda xüsusi yer tutacaq. Çünki həm ərazi baxımından böyük rayondur, eyni zamanda əhali baxımından dediyim kimi ən böyük rayondur. Bizim əslində bərpa işlərimiz artıq başlanıb. Füzulidə olarkən Füzulidən Şuşaya yeni yolun çəkilişi ilə bağlı bütün müvafiq göstərişlər verilib və sair prezidentin ehtiyat fondundan ayrılıb. İlkin olaraq 50 milyon manat ancaq bu vəsait kifayət etməyəcək. Gələn il əlavə vəsait ayrılacaq. Mənim göstərişimlə Əhmədbəyli, Alxanlı, Füzuli, Şuşa yolunu biz bir neçə hissəyə bölürük. Və göstəriş vermişəm ki, bir neçə şirkət cəlb edilsin ki, biz vaxt itirmədən və qısa müddət ərzində bu yolu çəkək. Çünki Azərbaycan vətəndaşları bilir ki, əvvəllər Şuşaya gedən yol Ağdam-Xankəndi yoluydu. İndi isə hələlik bu yoldan istifadə etmək mümkün deyil. Noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatda göstərilir ki, bütün kommunikasiyalar açılacaq. O cümlədən hesab edirəm ki, Ağdam-Xankəndi-Şuşa avtomobil yolu da müəyyən müddətdən sonra da açılacaqdır. Və hesab edirəm ki, kommunikasiyaların açılması eyni zamanda Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini birləşdirən yollar və kommunikasiyalar gələcəkdə bölgədə uzun müddətli sülhə də öz tövhəsini verəcəkdir. Bu işlər indi planlı şəkildə öz həllini tapacaq. Artıq birinci böyük layihəyə biz start verdik. Eyni qayda ilə biz Ağdam şəhərini və onun bütün infrastrukturunu bərpa etmək üçün ardıcıl addımlar atacaq və Ağdamlılar və bütün başqa işğaldan azad edilmiş rayonların sakinləri əmin ola bilərlər ki, Azərbaycan dövləti hər zaman onların yanında olacaqdır. Ağdamın işğaldan azad edilməsi şanlı hərbi qələbə nəticəsində mümkün olmuşdur. Əgər Azərbaycan Ermənistanı döyüş meydanında məğlub etməsəydi, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmayacaqdı. Bunu deməyə əsas verən bir çox amillər var. İlk növbədə o bölgələrdə işğal edilmiş torpaqlarda qurulmuş istehkamlar böyük vəsait ora xərclənib. Və o istehkamlar elə qurulub ki, Azərbaycan ordusu oradan keçə bilməsin. Amma yenə də səhv etdilər. Bizim gücümüzü düzgün hesablaya bilmədilər. Bilmirdilər ki, bugün Azərbaycan ordusu, Azərbaycan vətəndaşı nəyə qadirdir. Bilmirdilər ki, bizi o qələbəyə aparan həm gücümüzdür, texniki təchizatımızdır, həm mənəvi ruhumuzdur. Bilmirdilər ki, Azərbaycan xalqı bir arzu ilə yaşayır bütün bu illər ərzində ki, öz dədə-baba torpağına qayıtsın. Bütün bu amillər və digər amillər bu qələbəni şərtləndirdi. Ona görə onlar bu istehkamları qurarkən və eyni zamanda digər addımlar atarkən bir məqsədi güdürdülər ki, bu işğalı əbədi etsinlər. Əks təqdirdə onlar bizim tarixi şəhərlərimizin, kəndlərimizin adlarını dəyişdirməyəcəklər. Ağdama bir eybəcər ad veriblər, Füzuliyə başqa bir eybəcər ad veriblər, yeni xəritələr tərtib ediblər və bu xəritələrdə Qondarma Dağlı Qarabağ Respublikası keçmiş Dağlı Qarabağ Muxtar vilayəti yox, bütün digər işğal edilmiş torpaqları da əhatə edirdi. Və bunu bunlar
beynəlxalq ictimaiyyətə təqdim edirlər. Mən bu məsələlə məşğul olan vasitəçilərə dəfələrlə demişdim ki, siz buna fikir yetirin. Siz indi bu məsələni sülh yolu ilə həll olunmasından danışırsınız. Amma biz bunun tam əksini görürük. Görürük ki, Azərbaycan irsi bu torpaqlarda silinir. Azərbaycan abidələri, tarixi abidələr erməniləşdirilir. Azərbaycan məscidləri dağıdılır. Bizim bütün tarixi, mədəni irsimiz silinir. Yeni xəritələr tərtib edilir. Ermənistan məktəblərində olan dərsliklərdə Qondarma Dağlı Qarabağ Respublikasının xəritələri dərc edilərkən orada bütün işğal edilmiş torpaqlar bu Qondarma quruma aid edilir. Ermənistan xarici dillərdə nəşr etdiyi kitablarda, bukletlərdə Qondarma qurumu təqdim edərkən bütün işğal edilmiş torpaqlar əhatə edilir. Onlar qanunsuz yollarla beynəlxalq sərgilərdə iştirak edərkən də eyni hərəkətləri edirlər. Yaxşı, bəs nətər olacaq? Bəs siz deyirsiniz ki, sülh yoludur bu, həll olunacaq. İndi nə oldu bu xəritələr? İndi bu xəritələr cəhənnəmə getdi. Bu xəritələr artıq yoxdur. İndi Kəlbəcər rayonunu boşaldan işğalçılar bütün evləri, binaları, məktəbləri dağıdırlar, sökürlər, vəhşiliyini göstərirlər, öz vəhşiliyini göstərirlər. Bütün beynəlxalq aparıcı media qurumları bunu lentə alır və yayır dünyaya, biabır edir onlar. Onlar özləri özlərini biabır edirlər. Qorxaqcasına qaçıblar bizim qabağımızdan. Bizim qabağımızda duruş gətirə bilmədilər. Özlərini yenilməz ordu adlandıran, döyüşkən xalq adlandıran. Bəs nə oldu sizin döyüşkən ordunuz? Hardadır bu? Pərən-pərən oldu. Vurduq, dağıtdıq, məhv etdik. Yoxdur Ermənistan ordusu. Biz məhv eləmişik. Və bizim döyüş meydanındakı qələbəmiz, siyasi qələbəmizi də şərtləndirdi. Ağdam rayonu bizə bir güllə atmadan, bir nəfər də şəhid vermədən qayıdır. Bu, böyük siyasi uğurumuzdur. Amma əgər bu hərbi qələbə olmasaydı, bu da mümkün olmazdır. Ağdamlılar 1-ci Qarabağ müharibəsində qəhrəmancasına vuruşmuşlar. Çoxlu şəhidlər vermişlər. 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində də cəsarətlə vuruşmuşlar, şəhidlər vermişlər. Mən fürsətdən istifadə edərək bu qələbəni bizə bəxş edən bütün şəhidlərimizi yad etmək istəyirəm. Allah onlara rəhmət eləsin. Allah onların yaxınlarına səbr versin. Onların yaxınlarına, valideynlərinə bir də müraciət edərək onlara öz təşəkkürümü bildirirəm ki, belə gözəl, igid övladlar yetişdiriblər dövlətimiz üçün, xalqımız üçün. Yaralı əskər zabitlərimizə tezliklə normal həyata qayıtmağı arzu edirəm. Allah onlara şəfa versin. Onların reabilitasiyası ilə bağlı artıq tədbirlər planı hazırlanır, müvafiq göstərişlər verilib, onlar daim diqqət mərkəzində olacaqlar. Beləliklə, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi artıq arxada qalır və bunu beynəlxalq ekspertlər də qeyd edir. Azərbaycan döyüş meydanında parlaq qələbə qazanaraq siyasi meydanda da istədiyinə nail ola bilmişdir. Bu torpaqların abadlaşdırılması ilə bağlı tədbirlər görüləcək. İlk növbədə minalardan təmizləmə işləri aparılmalıdır. Bu da çox vaxt apara bilən bir məsələdir. Çünki mənfur düşmən böyük əraziləri minalaşdırıb. Ondan sonra infrastruktur layihələri ilə bağlı artıq göstəriş verildi. Mövcud olan infrastruktur təhlil edilir. Bizim indi pek imkanlarımız var və digər imkanlar var. Mən Füzuli və Cəbrayıl rayonlarına səfər edərkən artıq yeni qısa müddət ərzində salınmış
yoldan istifade ettiğim o müvekketi yoldu ama herhalde bu yoldan istifade etme ola. Yani bütün bu işleri biz göreceğiz ve bizim büyük gaydış planımız hal-hazırda tertip edilir. Muharibe geldikte bir de Azerbaycan askeri zabiti kahramanlık gösterdi. Ancak Ermenistan ordusundan ferarilik edenlerin sayı 10 bini ötüp. Özde bunu onlar özleri değiller. Onların resmi şahsları değiller. 10 binden çok ferari oldu. Şimdi bir de bunu gösterir. Hansı ordu yenilmez ordudur? Hansı ordu kahraman ordudur? Onların ordusu aslında o guldur destesi yalnız mülki Aliyal'ın insanlara karşı muharebe yapabilirdi. Hocalı katilleri, diğer kendilerimizi yandıran, insanlarımızı, mülki şahsları öldüren katiller, onlar herbiçi sayılabilmez. Onların ordusu oğrulardan ibarettir. Ve son iki yıl ərzində ne kadar Ermeni oğru generalı hapsedildi. Tuşonka satan, əskerin payını satan generallar, onlar oğrudular. Onların kahramanları qorxaqdılar. Onların rehberleri cinayetkardılar. Ve artık 20 yıl ərzində 98. ildən 2018. ilə qədər artık Ermənistan rəhbərliyi özü bunu deyir ki, bu ölkəyə quldurlar, oğrular, qorxaqlar, ferarilər rəhbərliyi edib. Son iki il yarım ərzində isə kim rəhbərliyi edib? Artık bütün dünya görür. Ya bu ölkəyə hansı ad vermək olar? Ancaq bir ad, uğursuz ölkə. Ve bu uğursuzluğun səbəbi nədir? İşğal. Dəfələrlə mən bunu demişim. Herkes baxa bilər mənim çıxışlarıma, müsahibələrimə. Demişim ki, bu işğal Ermənistanı uçuruma aparacaq. Demişim ki, biz heç vaxt bu işğalla barışmayacaq. Geç tez torpağımızı qaytaracaq. Ancaq Ermənistan o tarixi şansı itirəcək. Ermənistan bu 30 ilə yaxın bir müddətdə müstəqil ölkə ola bilmədi. Bugün də müstəqildir. Ermənistan faktiki olaraq müstəmləkədir. Buydu mu erməni xalqının arzuları? Buydu mu onların gözləntiləri? Onlar nə üçün müstəqil ölkə ola bilmədilər? İşğala görə. İşğaldan nə qazandılar? Heç nə. Biabr oldular siyasi müstəvidə. Bütün beynəlxalq təşkilatlarda bir fəal iş apararaq onları biabr etdik və bizə lazım olan beynəlxalq hüququ tələb edən qətnamələr, qərarlar qəbul etmişik. Onlar döyüş meydanında məğlub olaraq bütün dünya qarşısında rəzil oldular. Bundan sonra bu damğa ilə yaşayacaqlar, məğlub edilmiş ölkə damğası ilə yaşayacaqlar. Onlar Bakıda yaşayırdı, Gəncədə yaşayırdı. Başqa bizim şəhər rayonlarımızda yaşayırdı. Onlara söz deyən var idi. Yox. Onlar bundan məhrum oldular. Bizim xalqımızı oradan qovaraq, etnik təmizləmə siyasəti apararaq buradan da getməli oldular. Nə qazandılar? Heç nə. İndi isə bu rəzil durumda bir-birini didirlər. Olan qalan dövlətçiliyi də məhv edirlər. Və mən o vaxt demişdim ki, onlar ağlarını yıxsınlar başlarına, bu işğala son qoysunlar. Bu işğal davam etdikcə Ermənistan inkişaf edə bilməz və bilmədi. Siyasi cəhətdən asılı, hərbi cəhətdən asılı, iqtisadi cəhətdən natamam, ideologiya baxımından çox belə ziyanlı bir ideoloji əsaslar formalaşdırıblar. Bunların ideoloji əsasları yalan üzərində qurulub, tarixi saxtakarlıq üzərində qurulub və keçmiş üzərində qurulub. Saxtalaşdırılmış keçmişdən əl çəkə bilməyən ölkə necə qabağa gedə bilər? Baxın, dünyada nə qədər müharibələr olub. Belə bu son 100 ili, 200 ili götür. Nə qədər insanlar həlak olub müharibələrdə? Kim bu ədavəti, kim bu kini, küdürəti yaşadıb öz ürəyində? İllərcə. Kim öz uşaqlarını nifrət
demeli hissiyle büyüdü. Ve bunun geleceği budur. Budur bunun geleceği. Budur bunun reallıkları. Şimdi Sovyet İttifakı Almanya ile muharebe zamanı 10 milyonlarla insan itirip 10 yıl, 20 yıl geçenden sonra artık barışık olup indi bu Rusya ile Almanya arasındaki münasebetler normal inkişaf edir. Avrupa ülkeleri özleri Fransa, İtalya ile ne kadar muharebe yaparır? Almanya ile Fransa ne kadar muharebe yaparır? Hansı ülke bu nece diyorlar nifreti öz yüreğinde yaşadır bunu nece diye alıvlandırır. Bak budur Ermenistan'ı bugüne salan. Onlar bütün öz belalarında özleri günahkardı. Ve diğer taraftan komşularla normal münasebet kurabilmeyen ülke nece inkişaf edebilir? Türkiye karşı arazi iddiası. Hiç ağlı yoktu. Türkiye kimi büyük bir ülkeye karşı arazi iddiası. İleri sürmek özüne gest demektir. Azerbaycan'a karşı arazi iddiası ve arazi iddiası da onlar müeyyen müddet ərzində reallaşdırabilmişdir. İşgal etmişler bizim torbalarımızı. Qonşu xalqı didərgin salmışlar ve hesab edirlər ki onlar haqlıdır ve saxta tarih yaradırlar. Ve bütün başka ülkelerden onlar indi yardım gözlüyorlar. Öyle bir ki bütün dünya bunlara borçludur. Müstakil ülkese, müstakil ülke kimi yaşar? Müstakil ülke kimi yaşayabilmirsen gel başka ülkenin terkibine gir. Yendir o bayrağı direkten. Bük, koy cübüve, gel başka ülkenin terkibinde yaşa. Onlar özleri, öz belalarının sebepkarlarıdır. Ve belki de onlara vurulmuş bu zerbe, onların başına gelen bu hadiseler belki de onları ayılttı. Ki onlar normal ülke kimi bundan sonra yaşayabilsinler eğer düzgün seçim etseler. Eğer komşularla münasebetleri normallaştırsalar. Ben ne için bu barada danışırım? Çünkü biz bu bölgede yaşıyoruz. Ve ister istemez bu komşuluk devam edecek, istesek de, istemesek de. Ve ben ülke prezidenti ve Ali Başkomandan kimi maraqlıyam ki, bölgemizde, Cənubi Qafqazda artık edavete son koyulsun ve normal indi işgüzar münasibetler qurulsun. Her halde biz bunu istiyoruz. Ve müharibə dövründe, ben demişim, bir de deyirəm, bizim ermeni halkıyla hiçbir problemimiz yoktur. Biz ermeni halkına karşı etnik temizleme aparmamışıq. Necə ki onlar bize karşı aparıblar. Biz onların tarihi abidələrini dağıtmamışıq. Biz onları koruyoruz. Ve bildiğiniz gibi bu meseleyle bağlı önemli adımlar atmışıq. Biz onların şehirlerini dağıtmamışıq. Halbuki dağıda bilərdik. Şanı götürenden sonra Xan kendini dağıtmaq ne büyük problemiydi. Bir gün ərzində dağıda bilərdik. Elədik mi biz bunu? Yox. Ama onlar nə günə saldılar bizim şəhərlərimizi? Ona göre bizim erməni xalqı ilə problemimiz yoxdur. Və bir de demək istəyirəm ki, vahid Azərbaycan dövlətində yaşayan bütün xalqlar bərabər hüquqlara malikdir. O cümlədən erməni xalqı millərlə erməni Azərbaycanda yaşayır. Onlara bir söz deyen var ülkemizde. Yok, normal Azerbaycan vatandaşları gibi yaşayırlar. Ve eminim ki bugün Dağlı Qarabağ'da yaşayan Ermeniler de gün gelecek başa düşecekler ki onlar için yegane yol Azerbaycan halkı ile yan bayan yaşamak, komşuluk şeridinde yaşamak ve bütün bu çirkin emellerden el çekmektir. O ki kaldı, bugün Ermənistan tərəfindən növbəti bir uydurmanın ortalığa atılması, ona da mən aydınlık getirmek istəyirəm. İndi belə bir rəqəm səsləndirirlər ki, güya ki, Dağlı Qarabağdan 90 min erməni deməli, oradan qaçıb, qaçqın olur. Bu yalandır.
Dağlı Qarabağ ərazisində və bizim işğal edilmiş torpaqlarda maksimum 60-65 min insan yaşayıb. Bu ikinci Qarabağ müharibəsinə qədər. Haradan biz bunu öyrənmişik? Bizdə operativ məlumat var. Bizdə o bölgədə bir çox informasiya mənbələrimiz var və bizim uğurlarımızın səbəblərindən biri də məhz bundadır. Biz tam dəqiqliklə bilirdik və bilirik indi orada nə baş verir. Onların xunta başçısı harada gizlənir və o da yəqin ki bilir ki biz bilirdik. Ona görə burnunu çıxara bilmirdi. Küçəyə, bunkerdə otururdu. Bizim məlumatımız var, mənbələrimiz var, pek görüntüləri var. Ona görə mən tam əminliklə deyirəm ki, Dağlı Qarabağda, o bölgədə işğal edilmiş torpaqlarda maksimum 65 min insan yaşayıb. Yaxşı, belə olan halda 90 min qaçqın hardan gəldi? Yəni, yenə saxtakarlıq, yenə yalan, yenə indi məliyə-məliyə, sürünə-sürünə indi onun bunun ətəyindən yapışacaq ki, mənə kömək elə. Mənə kömək elə onların ideologiyasının əsas prinsipidir. Və bu ideologiya ilə hansı xalq inkişaf edə bilər? Ancaq kimdənsə nəsə gözləmək, ummaq və ondan sonra küsmək, incimək, pretenziya irəli sürmək kimə xeyir gətirib bu günə qədər? Bu qaçqınların sayı ilə bağlı yalanları biz ifşa edəcəyik və bu qaçqınlar əgər olubsa, o bizim günahımız deyil. Çünki biz mülki əhaliyə qarşı vuruşmamışıq. Onlar mülki əhaliyə qarşı vuruşublar. Bizim 94 şəhidimiz var mülki vətəndaşlar arasında. 400-dən çox yaralı mülki şəxs var. 3000-dən çox bizim evimiz dağıdılıb. Onlarda mülki şəxslər arasında itkilər qat-qat aşağıdır. Amma onlar məqsəd yönlü şəkildə vururdular. Balistik raketlərlə Gəncəni vurmuşdular. Kaset bombalarla Bərdəni vurmuşdular. Fosfor bombalarla. Bu hərbi cinayətdir. Tərtər şəhəri demək olar ki, dağıdılıb. Ən çox mərmi düşən Tərtəri. Hər saat, səhər mənə məlumat verilirdi. Nə qədər mərmi düşür. Gün vardı ki, 2000 mərmi gündə bir şəhər özdə balaca şəhərdir, düşürdü. Bu erməni vəşili deyilmi? Xocalı soyqırımının təkrarı deyildimi? Görün, kimlərlə biz üz-üzəydik və kimi biz məqlub eləmişik? Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Amma baş qaldıra bilər. Amma biz imkan verməyəcək. Hər kəs bunu bilsin. Özümüzü müdafiə etmək üçün istənilən addım atacaq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addım atacaq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şər qoya bilməz. Və bizə müharibənin ilk günlərində şər qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin Bəzi qərb ölkələrinin nümayəndələri sər cavabımızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyirik ki, kiminsə qabağında baş əyək. Və mən də o liderlərdən deyiləm ki, kimdənsə nəsə qəbul edib hansı sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Ona görə, əgər erməni faşizmi biri də baş qaldırsa, Əgər bizə qarşı hər hansı bir təhribat törədilərsə, 10 qatını alacaqlar, 10 qatını və heç kim bizi durdura bilməz. Və hal-hazırda Qarabağ bölgəsində mövcud olan coğrafi vəziyyət bizim həlbəttə ki, imkanlarımızı qat-qat artırıb, sadəcə olaraq xəritəyə baxmaq kifayətdir ki, hər kəs görsün ki, kimin əlində hansı imkanlar var. Ona görə mən bir daha sözümü demək istəyirəm. İndi Ermənistanda daxili böhran hökm sürür. Bu da təbiidir. Çünki hərbi məqlubiyyət, özü də belə biabırçı məqlubiyyət, əlbəttə ki, istənilən ölkədə
telatumlara getirip çıkarabilir. Ona göre yakin ki indi bu böhran da geçenden sonra eğer Ermenistan'da sağlam güvveler hakimiyete gelirse biz o sağlam güvvelerle normal münasibetler kurmaya hazırız. Ancak calladlarla Azerbaycan halkının kanlı çökenlerle bizim hiçbir alakamız olabilmez. Bunu herkes bilsin. Ve bundan sonra bu bölgede Azerbaycan'ın imkanları tabii ki genişlenecek. Təsir imkanları o cümleden. Ama bizim imkanlarımız yalnız əməkdaşlığa hesablanır. Bugüne kadar yaşadığımız bölgede bütün işler əməkdaşlığa təkan verir. Layihələrimiz, energetika, nəqliyyat, humanitar, bütün bu layihələr əməkdaşlığı dərinləşdirir. Bir dənə də biz səhv addım atmamışdıq. Bir dənə də qonşumuza, məsəl üçün, hansısa problem yarada biləcək addım atmamışıq. Buna görə qonşu ölkələrlə münasibətlərimiz normaldır, yaxşıdır, deyə bilərəm ki, bir çoxları üçün nümunə ola bilər. Ermənistanın qonşuları ilə münasibətləri nədir? Azərbaycanla belə işğal, Türkiyə qarşı ərazi iddiası, Rusiya indi, necə deyirlər, narazılığı ifadə edir. Mən bunu bilirəm ki, nə üçün İran üzərindən silahları gətirə bilməyiblər. Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb, bizim xahişimizi nəzərə alaraq, ona görə ki, istəməyib ki, onlar gəlib Azərbaycanlıları öldürsünlər. Gürcüstana da eyni iddia irəli sürür. Çünki Gürcüstan da öz hava sahəsini bağlayıb müharibə dövründə və quru yollarla silahların daşınmasına imkan verməyib. O da istəməyib ki, vəhşi düşmən mülki vətəndaşlarımızı öldürsün. Rusiya bunlar iddia qaldırırlar ki, Rusiya bunlara kömək eləməyib. Rusiya prezidenti öz müsahibəsində kifayət qədər açıq və tam dəqiq məlumat verdi, öz mövqeyini bildirdi. Azərbaycan öz beynəlxalq hüquq tərəfindən tanınmış ərazisində müharibə aparırdı. Ona görə burada hansısa bir müttəfiqlik münasibətlərinin qarışmasına imkan yaradılmasından söhbət gedə bilməzdi. Ancaq bunlar hamıya irad tutur. Hamıdan narazıdırlar. Belə təfəkkürlə necə yaşamaq olar? Biz isə bundan sonra inkişaf yolumuzla da sürətlə gedəcəyik. Biz döyüş meydanında istədiyimizə nail olduq. Əskər zabitlərimiz öz gücünü göstərdi. Siyasi müstəvidə biz gücümüzü göstərdik və üç tərəfli bəyanat bizim maraqlarımıza tam cavab verir. Məhz buna görə bu bəyanat dünyanın gözü qarşısında imzalandı. Rusiya prezidenti və mən, amma Ermənistan baş naziri harda bunu imzalayıb? Onu hələ ki yəqin etmək mümkün deyil. Amma o qədər də önəmli deyil. Hansısa ya ambarda, ya indi qapalı bir yerdə, ya yaşadığı bunkerdə fərqi yoxdur. Onun imzası orada var. O əslində kapitulyasiya aktıdır. Bu Azərbaycanın qələbəsidir. Torpaqlarımızın qayıtmasıdır. Bayrağımızın ucaldılmasıdır. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Adrut, Suqovuşan, Murovdağı, Şuşa döyüş meydanında işğalçılardan azad edilib. O cümlədən Laçın rayonunun bir neçə kəndi, Kəlbəcər rayonunun bir hissəsi. Bu şərtləndirir bizim qələbəmizi. Və bizim qələbəmiz artıq Ermənistanda böyük problemlər yaratdı. Amma baxın, beynəlxalq təşkilatların buna reaksiyası nədir? Var mı reaksiyası? Yox. Ermənistanda gündə hansısa müxalifət lideri həbs olunur. Öyə də tamamilə əsassız. Tamamilə əsassız. Bir qərb ölkəsi buna reaksiya veribmi? Yox. Bunu qınayıbmı? Yox.
əsas müxalifət partiyalarının rəhbərləri həbs olunub. Bir nəfər də söz verir. Avropa Şurası, hardasan? Azərbaycana xor gözlə baxan, bizi qaralamağa çalışan. Hardasan Avropa Şurası, niyə susursan? Monitoring komitəsi, yaxud da ki, bir neçə orada mərcəçi təyin edir bizim Azərbaycan üzrə. Ermənistan monitoring altında olmalıdır. Niyə susursan Avropa Şurası? Hanı sənin rəhbərlərin, hanı sənin monitoring komitəsin, siyasi komitə? Və görmürsünüz ki, repressiya baş alıb gedir Ermənistanda. Görmürsünüz ki, diktator at oynadır. Öyə də diktator, məğlub edilmiş, rəzil vəziyyətdə olan diktator. Və niyə səsini çıxartmırsınız? Və hanı sizin demokratiyanız, insan haqlarınız? Cavab var, yoxdur. Olmayacaq. Mənim sözlərimdən sonra bax görərsiniz, olmayacaq. Ördbastır eləyəcək, ördbastır. Avropa Parlamenti Azərbaycana qarşı ondan çox eybəcər, yalan üzərində qurulmuş qətnamə qəbul edir. Niyə susursan? Avropa Parlamenti özünü burada güya dünyanın belə demokratiyanın mərkəzi sayırsan. Bir səs çıxart, açıqlama ver, bəyanat ver, qına ilə bunu. Dünyanın gözü qarşısında diktator bütün müxalifəti məhv edir. Bir adamı öldürüb, o parlamenti zəbt edənlər arasında bir nəfər artıq ölü tapılıb. Nə üçün səs qaldırmışsınız? Niyə? Qeyri-hökumət təşkilatları müntəzəm olaraq bizə qarşı çirkin kampaniya aparan. Niyə susursunuz? Niyə söz demirsiniz? Yaxşı, ballistik raketlə bizi vurdu, sustunuz. Kaset bombalarla, fosfor bombalarla bizi vurdu, sustunuz. Böyük ölkələr, özlərindən Avropanın lideri düzəldən ölkələr, siz niyə susursunuz? Deyin, cavab verin. Yoxsa yerindən duran burada bizə mız qoymaq istəyir, sataşmaq istəyir. Hamısının cavabını verirəm, hamısının artıqlaması ilə. Ermənistan diktatoru bunkerdə otura-otura özünü tamamilə dünyadan, öz xalqından təcrid edib, Azərbaycanda xalq iqtidar birliyi. Budur fərq. Budur bizim gücümüz. Bizim gücümüz bax budur, birlikdə. Güc və birlik. Və yəqin ki, Azərbaycan xalqı xatırlayır ki, son 3-4 il ərzində mən demişdim dəfələrlə öz çıxışlarımda ki, dünya dəyişir, münasibətlər dəyişir, beynəlxalq hüquq işləmir, güc amili önə çıxır, kim güclüdür, o da haqlı prinsipi üstünlük təşkil edir. Bütün bunları mənim çıxışlarımda görmək olar. Çünki mən düzgün təhlil eləmişəm beynəlxalq vəziyyəti. Demək istəmirəm ki, biz də bu yolla gedirik. Yox, bizim yolumuz ədalət yoludur və beynəlxalq hüquq yoludur. Biz beynəlxalq hüququn kənarında bir iş görməmişik. Ancaq demişəm ki, güc amili ön plana çıxır və biz buna hazır olmalıyıq. Və hazırlıq işləri gedirdi. Bütün bu illər ərzində həm iqtisadi sahədə, həm beynəlxalq münasibətlər sahəsində ilk növbədə ordu quruculuğu sahəsində. Və bu gücü topladıq, lazım olan anda vurduq, əzdik düşmənin başını. Elə əzdik ki, onu əbədi yadda saxlayacaq. Əbədi, o damğanı vurduq. Azərbaycan xalqı müzəffər xalqdır. Azərbaycan ordusu müzəffər ordudur. Biz döyüş meydanında qələbə qazanmışıq. Siyasi müstəvidə qələbə qazanmışıq. Torpaqlarımızı işğalçılardan azad etmişik. Bugün Ağdamın azad olunmasını mən xalqıma böyük qürur hissi ilə bu xəbəri çatdırıram, bu müjdəni verirəm. Və bugün bizim yaşadığımız günlər, yaşadığımız anlar əminəm ki, hər bir azərbaycanlının yaddaşında əbədi qalacaq. Biz tarix yazırıq, yeni tarix. Xalqımızın, ölkəmizin yeni, şanlı tarixini yazırıq. Bu zəfər tarixidir. Bundan sonra biz
İlk növbədə işğaldan azad edilmiş torpaqlara vətəndaşlarımızın qaytarılmasını təmin etməliyik. Bütün gücümüzü səfərbər etməliyik, bütün maddi imkanlarımızı səfərbər etməliyik ki, tezliklə vətəndaşlarımızı doğma torpaqlarına qaytaraq. Bir daha, əziz xalqım, əziz Ağdamlılar, sizi bu gözəl tarixi hadisə münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Sizə can sağlığı, xoşbəxtlik arzuluyuram. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.